Balaca Heydər Əliyev çox ağır xəstədir. Bu da sizə fakt. Baxın, sol əlini tərəfdə bilmir, yeriyəndə ayağını çəkə-çəkə gedir. -çəkə Həkimlərin dediyinə görə aylar qalıb ölümünə. Və budur Azərbaycan xalqı görürsüz. Bu da sizə fakt sübut. Balaca Heydər, hansı ki, Əliyev ailəsinin belə deyək, davamçısı, İlham Əliyevin oğlu, Balaca Heydər Əliyev artıq xəstəliyi büruzə veribdir. Bu xəstəlik bilirsiz nədir Azərbaycan xalqı? Bu xəstəlik Azərbaycan xalqının qarqışıdır. Allaha qurban oluməyə. Allahın həqiqətən ədaləti vardır. Ədalət gec-tez görürsüz necə bərqərar olur. Bu xalq Azərbaycan xalqı. Bu balaca Heydər bilirsiz nədir? Azərbaycanda hər gün ac yatan uşaqların qarqışının nəticəsidir. Mehriban Əliyev, İlham Əliyev Hər kəsin övladı var və hər kəsin övladı özünə şirindir. Mən burada sizə nə təqdir eləyirəm, nə söyürəm, nə də sizə. Burada mən buna sevinirəm. Hər kəsin öz övladı var. Bu, bax bütün bu övladınızın gözünüzün qabağında əziyyət çəkməsi, hansı ki, bu zülm verdiyiniz xalqın qarqışıdır. Gecələr az yatan uşaqların qarqışıdır, acından yatan uşaqların qarqışıdır. İntar Elian Əli 8 dənə qızımızın qarqışıdır. Onların anasının qa qarqışıdır. Adından zibilli eşən övladının qarnını doysdurmaq üçün, acından zibilli eşən qan alalarımızın qarqışıdır. Onların övladlarının qarqışıdır. Və bu gün sənin balanı tutub Mejrban Əliyev, İlham Əliyev. Deyər almazalımın, deyər alma məzlumun ahını çıxar ahəstə ahəstə. Allahın dair bir sopası yoxdur Mehriban Əliyeva. Görürsən Allahın amma cəzası vardır. O cəzayı görürsənmü? Sizin gözünüzün önündə balanız necə əriyir. Görürsüzmü? Və videoda hər kəs gördü Azərbaycan xalqı. Lyublov adadı Moskvada nə biləm o, o 9 yaşında balaca Heydərın 30 neçə milyonluq mülkü var idi. Nə oldu? Ha? İskəndərə qalmayan dünyası sizəmi qalacaq? Bu dünyanın tək sahibi var, o da Allahdır. Bunu unutmayın. Nə oldu villallar? Çöməyinə dadına çattsın da, görürsüz, ən müasir tibb belə sizin övladınızı xilas edə bilmir. Çünki bu Allah tərəfindən bu bəla sizə göndərilib. Mehriban Əliyev, İlham Əliyev, bu xalqa necə zülm vermişsiniz? Allah tərəfindən bax sizə bir cəzadır. Balanız gözünüzün qabağında ölür. 30 ildir Əliyevlər, Paşaevlər ailəsi bu xalqa zülm çəkdirirsiniz. Zülm nənillətdən Azərbaycan vətəni uşağını böyüdür, aparıb müharibədə öldürtdürürsünüz. Amma görürsüz Allahın cəzasını. Bax, müharibə olmadan gözünüzün önündə ölür balanız. Yenə deyirəm. Bu ölkədəki milyonlarla uşağın, ananın qarqışıdır. Nehriman Əliyeva, İlham Əliyev. Nə hələ də, hələ də siz bu xalqa zülm etməyə davam edirsiniz. Bilirəm. Bəs siz nəyə görə bu xalqa zülm verirsiz? Ona görə bu xalqa zülm verirsiz ki, mənim balalarım bədbaxt oldu. Qoy Azərbaycan xalqının Azərbaycan analarının övladları da bədbaxt olsun. Bəli. Azərbaycan övladının bədbaxçılıq üzərindən xoşbəxtlik qazanmaya çalışırsınız, amma Allah qurban oldu uğum Allah. Buna izin vermir. O bədbaxçılıq O həyat çünki bir bumerandır, başa düşürsüz. Elədiyiniz hər rifrin özünüzə dəyir. Çünki bunu Allah eləyir. İlham Əliyev, Mehriban Əliyeva. Qızın Leyla Narxaman, ərindən boşanıb, oğlum belə xəstə. O biri qızın elə ailə, görürsüzmü? Siz Azərbaycanda ailələri mən dünən çatdırdım videoda. Son 4 ayda Azərbaycan da 5100-dən çox ailə dağılib. Bunu siz dağıdırsınız. Çünki yoxsulluq, kasıbçılıq, imkansızlıq. Və buyurun, görürsüzmü? Övlad adınızı çəkmək, Mehriban Əliyeva. Xoşuna gəlirmi övlad adınızı çəkmək? Bəs bilmirsənmi bu ölkədə şəhid anaları necə acı çəkir, necə istirab çəkir? Qazilər, intihar edən qazilərin anaları, valideynləri, onlar da istirab çəkir. Hə? Və sağal və illə xərçədə bu qədər problemlər var. Və özünüzü qaralığa vurursunuz ki, gəlsiniz heç nəyə görmürsünüz. Görürsünüz. Sadəcə bu xalqa düşmən gözü ilə baxıb bu xalqdan qisas almaya çalışırsınız. Və salam.